Dostlar, zəhmət olmasa bir dənə buna fikir verin. Mən Nutella adında şokolad yağından istifadə edirəm evdə. Bunu aldım özüm üçün. Və arxasını çevirdim. Burada Nutella kakaolu fındıq yağı yazılıbdır. Və bizim adresimiz Engin LTD Səbail rayonu Üzeyir Hacıbəyli 62. Zəhmət Azərbaycan. Zəhmət olmasa buna diqqətlə fikir verin. Və mən bu nakleykanı prosto tak belə çevirmək, çıxartmaq istəyəndə görün burada nə görürəm. Importer Slav Group Yerivan Axtanaki Respublika Armeniya. Dostlar, deməli bunu bizə Ermənistandan gətirirlər. Çox xahiş edirəm, aldığınız məhsullarda çox diqqətli olasınız. Hər tərəfini çevirib baxıb və belə bu cür nakleykaları zəhmət olmasa çıxardıb bir də baxmağınızı çox xahiş edirəm. Ermənistanın məhsullarını yemeyin. Alo, axşamınız xeyir Eyüb müəllim. Bəli. Sizi Kanal 13 internet televiziyasından narahat edirik. Son vaxtlar sosial şəbəkələrdə yayılmış bir video barəsində deməli sual vermək istərdik. Deməli, videoda əks olunur ki, Ermənistanın Azərbaycana şirniyyat məhsulları gətirilir. Bu Nutella və Rafaello şokoladlarıdır. Nə dərəcədə düzgündür Ermənistandan Azərbaycana bu cür məhsulların gətirilməsi və Azərbaycanda həmin məhsulların üstünə Azərbaycanda istehsal olunmasıyla bağlı yarlıqların yapışdırılması? Xahiş edirəm, buna qısa bir münasibət bildirərdiniz. Çox təəssüflər olsun ki, Engin şirkəti məsuliyyətini duymadan bazara bu cür malları çıxarıbmış. Lakin biz ilkin təhlükətə baxdıq, məlum oldu ki, Engin şirkəti işte Ermənistandan almırlar bu malları. Lakin istehlakçılar da düz yaratları ki, o mallar üzərində Ermənistan regional distributor kimi göstərilir. Və bizdə olan sənədlər, hələ o partiya malı əks etdirmir, lakin bizdə olan sənədlər göstərir ki, Engin şirkəti istehlakçıdan birbaşa malı gətirdi. Lakin bura istisna olunmur ki, bir hissəsi Ermənistandan gələ bilər, bir hissəsi isə istehlakçıdan Polşadan gələ bilər. Biz müəyyən tədqiqatlar apardıq, vəziyyəti dəqiqləşdirmək istəyirik. Bu yol verilməzdir, bir mənalı şəkildə. Burada zəhərli maddələr qarışdırıla bilər, insanların həyatı üçün təhlükəli maddələr ola bilər. Belə şeylərdə gərək gömür orqanları yatmasınlar, yuxuya getməsinlər. Yəni siz düşünürsünüz ki, gömür orqanlarının əslində heç bir xəbəri yoxdur bu məhsulların Ermənistandan gəlməsinə bağlı? Gömür orqanlarının da xəbəri, əgər xəbərləri varsa və buraxırlarsa böyük məsuliyyətsizlik göstəriblər. Çox böyük məsuliyyətsizlik göstəriblər. Yox, xəbəri yoxsa deməli pis işləyirlər. Və o cümlədən İqtisadiyyat Nazirliyinin 144 ştatla yuxuya 79 mərtəbəli binada oturmuş insanlar da yerə ayrılsınlar. Eyüb müəllim, bu gələn məhsulların üzərinə ki etiketlər vurulur, bunların hamısı Azərbaycanda vurulur, axı səhv etmirəmsə. Bəli, bax vurulur, onu ötmək üçün vurulur da. Bizim ikinci tədqiqat göstərdi ki, o istehsalçının səhvi. Yəni, istehsalçı o cür yazıb, malı markalı idi. Yəni, gələ onu distributor firması, Engin firması, yəni onu qəbul eləməyir, elə mallar gətirməyir Azərbaycana. Çox təşəkkür edirik, müəllim.